Hər il noyabrın sonuncu cümə axşamı günü Birləşmiş Ştatlarda Şükranlıq gününü bayram edirlər. Bayram ərəfəsində Ağ Evdə Amerika Birləşmiş Ştatları prezidentinə Hind toyuğu təqdim edilməsi ənənə halına gəlib. Bu mərasim zamanı prezident Amerika xalqını Şükranlıq bayramı münasibəti ilə təbrik edir və Hind toyuğunun rəmzi olaraq əfv edilməsi barədə qərar imzalayır. Bu il noyabrın 25-də ənənəvi milli mərasimin 68-ci il dönümü günündə Prezident Barack Obama ailəsi adından Amerika xalqını təbrik edərək xoş arzularını bildirib. Sonra o, Honest və Abel ləqəbli iki ahıl Hind toyuğunu əfv edib. Əf mərasimindən sonra bu quşları daimi yaşayış yerinə Virginia ştatının Leesburg şəhərindəki Movin Parkının muzeyinə aparıblar. Onlar burada turistlərin müşahidə obyektlərindən biri olacaq. See you guys.